Salam əziz dostlar, Qubamızın Qırmızı qəsəbəsindəyik. Burada olan səliqə səhman, burada olan hava möhtəşəmdir. Gedəyim. Qırmızı qəsəbədə Yahudi əsilli Azərbaycanımızın milli qəhrəmanı Şəhid Albert Ağarınovun adını daşıyan küçədəyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hər birinin ruhu qarşısında başa girik, hər birini hörmətlə anırıq, Allah rəhmət eləsin. Xatırladım ki, Qırmızı qəsəbə belə tarixi binalarla məşhurdur. Bu da belə bir gözəl bina yaranmaqdadır. Siz alın bu binanın gözəlliyinə bak, adamı bağlayın. Əsrəyə xüsusi gözəllik verir. Qırmızı qəsəbəmizdə Hüceyliyyət parkındayıq. Burada yaradılan bu gözəllik, salınan bu yaşıllıq, əkilən bu eksklüziv ağaclar doğrudan da baxdıqca adamın qəlbin açılır. Təbii ki, söz nəsin mənasında qalaca bir cənnətə düşmüşük. Buralar çox gözəldir. Qırmızı qəsəbəyə atam o vaxtlarla uşaq olarkən təsir getirərdik. Çünki babaları babalarımızla, ataları atalarımızla həmişə dost olur, dostum nəsibətində olur. Həm də bizim meydanda dəmirçi tükanımız var idi, onun yanında boyaqçı tükanı var idi. O boyaqçı tükanında işlətən sənətkar Yahudi əsilli idi, qəsəbədə olurdu. Bizi tez-tez qonaq çağırardı. Mən də demək olar ki, uşaqlığım mənə olay evlərində keçib. Həm də Qırmızı qəsəbədə burada sinagoq var, hər sinagoqa baxanda rəhmətlik babam Hacağa, Dəmirçi Hacağa yadına düşərdi. Çünki onun damının indiki nəsil tanımaz. Amma yaşlı nəsil babamı çox yaxşı tanıyardı. O sinagoqa damının dəmin işləri mənim babam görmüşdür. Bu qəsəbədən çox ziyallarımız çıxır, çox savadlı insanlarımız çıxır. Zavod müdürləri, mətbuat işçiləri, Şəfəq qəzətinin mətbuat işçiləri qəsəbədən olur. Qubanın Şəfəq qəzəti. Allah rəhmət ediblərsə rəhmət etsin. Kim sağdır, Allah canlarını sağlasın. Rambo mənim var idi, Qubanın mərkəzi atletinin müdürü. Çox gözəl insan idi, Allah rəhmət etsin. Və onun yanında Mitə işləyirdi. Mitə bizi, xətrimizi çox istəyərdi. Buradan Türkistan istifadə edir. Mitə, asılsa bir qərib ölkədə də onu bilmirəm. Harada olursan o, Allah səlamət etsin. Mitəyə salamlarımı göndərirəm. Və yadıma gəlir, atam iki dəfə məni gətirib, burada maşın ustası var idi, Şurik. Çox gözəl insan idi, gözəl sənətkar idi. O da hazırsa bir qərib ölkədir. Buradan Şurikada salam göndərirəm. Gözəl sənətkara. Salam, canım sizə çıxın. Bu qəsəbədə gözəl doktorlarımız olur. Pabeda, Abramov, bax, yadıma gələn həkimlərimiz idi. Həmişə onlara adı ümidi çəkilərdi bir xəstə olanda. Həmişə toylar olurdu qəsəbədə. Pandemiyadan sonra bir azı toylar olmadı. Amma çox gözəl toylar, gözəl erkənliklər kesildirdi burada. İndi gəl də toylar olsa, gəl də xeyir işlər burada olsa gözəl olar. Qubamız üçün gözəl olar. Mən buradan demək istəyirəm ki, harada olursunuz olun, yaddan çıxartmayın ki, sizin ana vətəniniz Qubadır, siz Qubalısınız. Allah canınızı sağlasın. Allah sizi selamet etsin. Sağ olasın. Buradaki Qırmızı qəsəbə qarışıq insanı valeh edən, günü gündən inkişaf edən, abadlaşan gözəl Qubamız, ana vətənimiz, doğma diyarımız, boya başa çatdığımız, suyun içdiğimiz mekan. Bütün qəriblikdə olan qardaşlarımızı salamlayıram. Allah aman olun. Allah sizi xatadan, bəladan uzaq eləsin. Sağ olasın.